Azərbaycanın demokratik və hüquqi bir dövlət olaraq formalaşmasında tanınmış dövlət xadimi Həsən bəy Ağayevin böyük xidmətləri olub. Parlamentin sədri vəzifəsinə Əlimardan bəy Topçubaşovun seçilməsinə baxmayaraq onun Fransada Azərbaycanı dünyaya tanıtmağa yol qalması səbəbindən Həsən bəy Ağayev bütün ağırlığı öz üzərinə götürmüş və sədrlik vəzifəsini icra etmişdi. Müzakirəyə çıxarılan 270-ə qədər qanun layihəsindən çoxu onun parlamentə rəhbərlik etdiyi vaxta qəbul edildi. Azərbaycan parlamentinin ən ağır və çətin iş günlərində Həsən bəy Ağayev böyük məsuliyyətlə çalışdı. 1920-ci ilin fevralın 2-sində vəzifəsindən gedərkən bütün parlament üzvlərinin imzası ilə ona təşəkkürnamə verildi. Sonradan isə bolşeviklər Azərbaycanı işğal edərkən o Gürcüstana, Tiflisə getdi. Tiflisdə qalmaq məqsədi milli müqavimət hərəkatı təşkil edib Azərbaycanı bolşevizmdən qurtarmaq, işğaldan azad etmək idi. Təəssüflər ki, o bu işi axıradək apara bilmədi. 1920-ci ilin iyun 19-unda muzlu erməni qatilləri tərəfindən Tiflisdə qətlə yetirildi. Həsən bəy Ağayev 1875-ci ildə Gəncə şəhərində doğulmuş, orta təhsilini Gəncə Klassik Gimnaziyasında aldıqdan sonra məşhur milyonçu Hacı Zeynalabdin Tağıyevin köməyi ilə Moskva Universitetinin tibb fakültəsinə daxil olaraq 1901-ci ildə ali təhsilini başa vurmuşdur. Həsən bəy Ağayev Moskvada təhsilini başa çatdırdıqdan sonra Bakıya qayıtmış, əvvəlcə Hacı Zeynalabdin Tağıyevin toxuculuq fabrikində və qızlar məktəbində həkimlik etmişdir. Eyni zamanda o, kömürçü meydanında sonradan onun adı ilə məşhurlaşan Seyid xəstəxanasında çalışmışdır. O, ilk siyasəti fəaliyyəti dövründə sosial demokratlarla bağlı olduğundan bu təşkilatla yaxından təmasda olmuş və Hümmət təşkilatının üzvü kimi də ciddi çalışmışdı. Həsən bəy Ağayev jurnalistlik fəaliyyəti ilə də məşğul olmuşdur. Onun Həyat, İrşad, Yoldaş, Tərəqqi, Həqiqət, Günəş, Azərbaycan qəzetlərində, Dəbistan jurnalında yazıları çap edilmişdir. Həsən bəy Ağayev Gəncədə ilk tibb cəmiyyətinin də yaradanlardan biri idi. Mənbələrdə göstərilir ki, Həsən bəy Ağayev və Xudadad bəy Rəfibəyov 1914-cü ildə Yelizavetpol tibb cəmiyyətini yaradıblar. Həsən bəy Ağayev əslən Ufa türklərindən olan Çar ordusunun istefadakı polkovniki Sadıq Əbdürrəhmanovun Peterburqda Nücabə Qızlar İnstitutunda pedaqoji ixtisas almış qızı Xədizə xanımla ailə həyatı qurmuşdur. 1917-ci ildən başlayaraq Həsən bəy Ağayev siyasi fəaliyyətə daha çox önəm verdi. Xüsusən 1917-ci ilin Fevral Burja inqilabından sonra Nəsib bəy Yusif Bəylinin Gəncədə yaratdığı Türk Ədəmi Mərkəziyyət Partiyasının xalq arasında böyük nüfuz qazanmasında Həsən bəy Ağayevin əvəzsiz xidmətləri olmuşdur. 1918-ci ilin mayın 27-sində Zaqafqaziya Seyminin buraxılması ilə bağlı bura daxil olan Azərbaycan nümayəndələrinin fövqəladə iclası keçirilmiş və iclas Azərbaycanın idarə olunması vəzifəsini öz üzərinə götürərək Azərbaycan Müvəqqəti Milli Şurasını elan etmiş, Məhəmməd Əmin Rəsulzadə isə Milli Şuranın sədri seçilmişdi. Həsən bəy Ağayev və Mirhidayət Seyidov isə Milli Şura sədrinin müavinləri seçilmişdilər. Elə həmin iclasda Milli Şuranın 9 nəfərdən ibarət icraiyyə orqanı yaradılmış, Fətəlxan Xoyski icraiyyə orqanının sədri seçilmişdi. 1918-ci ilin mayın 28-sində Həsən bəy Ağayevin rəhbərliyi ilə Milli Şuranın ilk iclası keçirildi. İclasda bu məsələlər müzakirə edildi. 1. Həsən bəy Ağayevin Yelizavetpoldakı son hadisələr barədə məlumatı, 2. Məhəmməd Əmin Rəsulzadənin Batumdan göndərdiyi teleqramın və məktubun oxunması, 3. Seymin buraxılması və Gürcüstanın müstəqilliyinin elanı ilə əlaqədar Azərbaycanın vəziyyəti. Məhz 3-cü məsələnin müzakirəsində istiqlal bəyannaməsi qəbul edildi. Müzakirədə iştirak edənlərdən bəziləri istiqlal elanını bir qədər uzatmağa fikir olaraq irəli sürsələr də 6 maddəlik istiqlal bəyannaməsinin qəbulu vacib sayıldı. Belə bir mövqeyin ortalığa qoyulmasında Həsən bəy Ağayevin xidməti az olmadı. Azərbaycan Xalq Cümhuriyyəti yaradıldıqdan sonra Həsən bəy Ağayev Azərbaycan Dəmir Yolu İdarəsinin baş həkimi vəzifəsində çalışdı. 1918-ci ilin dekabrın 7-sində Azərbaycan parlamentinin açılış mərasimi oldu. Məhəmməd Əmin Rəsulzadə açılış nitqinin sonunda parlamentə bir sədr və bir baş müavin seçmək təklifi ilə çıxış etdi. Ayrılan 5 dəqiqəlik tənəffüsdən sonra müsavat və birtərəflər adından Şəfi bəy Rüstəmbəyli, Əlimardan bəy Topçubaşovun sədrliyə, Həsən bəy Ağayevin isə müavinliyə namizədliyini irəli sürdü və təklif hamı tərəfindən qəbul edildi. Həsən bəy Ağayev bu çıxışında parlamentin katibi vəzifəsinə ən cavan məbusun seçilməsini təklif edərək Rəhim Vəkilovun namizədliyini irəli sürdü və təklif qəbul olundu. 1920-ci ilin yanvarın 11-də Azərbaycanın dünya dövlətləri tərəfindən tanınması münasibətilə yanvarın 14-də Bakıda bayram tədbirləri keçirildi. Həmin gün gündüz saat 2-nin yarısında parlamentin təntənəli iclası oldu. İlk söz xarici işlər
naziri Fətəlixan Xoyski verildi. Fətəlixan Xoyskinin çıxışından sonra Həsən bəy Ağayev bu fikirləri söylədi. İndiyə qədər bizim bir neçə təntənəli iclasımız olmuşdur. Lakin bugün xariqladə bir gündür. 19 ay yarım çəkdiyimiz zəhmət və məşəqqətlər nəticəsi olaraq bugün istiqlaliyyətimiz təsdiq edilmişdir. Necə ki, Fətəlixan Xoyski cənabları buyurdular ki, bugün tək bizim bayramımız olmayıb, ümumi İslam aləmi bayramıdır. Bugündən etibarən hökumətlər sırasında yeni, müstəqil bir İslam hökuməti də vücuda gəlmişdir. Bugündən etibarən bizi tanıdılar. Lakin tanınmaq üçün özünü tanıtdırmaq lazımdır. İndiyə kimi nəzərə vəhşi verilmiş olan biz Azərbaycan türkləri bu bir il yarımın müddətində özümüzün vəhşi olmayıb da özümüzün mədəni və müstəqil yaşamağa qabil və layiq olduğumuzu bütün aləmə bildirdik. Bunun üçün biz böyük imtahanlar verdik. Böylə ki, dəfaətlə məmləkətimizə və paytaxtımıza gələn Avropa nümayəndələri bizim belə bir yüksək məqama layiqətli olmağımızı təsdiq etdilər. Biz bu səadətə və xoşbəxtliyə nail olmağımız üçün az qurbanlar verməmişik. Buna təxrib edilmiş şəhər və kəndlərimiz, yüz minlərlə qaçqınlarımız və vətən uğrunda canlarından keçən şəhidlərimiz sübutdur. Bugün o şəhidin ruhu şaddır. Onların ruhu bugün bizə deyir ki, biz sizin üçün əziz və möhtərəm bir nemət qoymuşuq. O neməti möhkəm saxlayınız. Çünki əldən versəniz, daha ala bilməzsiniz. Mən əminəm ki, biz onu fədakarlıqla müdafiə edəcəyik. Yalnız istiqlalı almaq kifayət deyildir. Onu davam etdirmək lazımdır. Bunun üçün də məclisi müəssisan seçkisi lazım gəlir və əminəm ki, bu xüsusda biz artıq ciddiyyət göstərib vətənimizin ən səmimi oğullarını bu məclisi müəssisana seçəcəyik. Azərbaycan parlamenti Həsən bəy Ağayevin sədrliyi müddətində böyük fəaliyyət göstərdi. Həsən bəy Ağayevin başçılıq etdiyi Azərbaycan parlamenti xalqın çox ağır günlərində önəmli rol oynadı. Onu fəlakətlərdən xilas etdi. Bir tərəfdən İngiliz komandanlığının qeyri-müəyyən siyasəti, digər tərəfdən Biçarakov alaylarının qeyri-qabil təhəmmül sərkeşliyi və bunlardan hasil olan ruh düşkünlüyü ancaq bir sığınacaq yeri və pənah tapırdı ki, o da Azərbaycan parlamenti, Azərbaycan millətinin o məbəd istiqlal və ümidi idi. Hər millətin elə dövrləri vardır ki, ani və fəvqəladə bir surətdə vicdan təzahürlərini meydana çıxarır. Parlament həqiqətən Azərbaycan istiqlaliyyəti tarixində böyük bir mövqe tutdu. Oradan çıxan qərarlar, oradan söylənilən əsaslı fikirlər, möhlük və xatırlama zamanlarında yüksələn etirazlar, həyəcanlar hər bütün millətin vicdan və məfkure-i ümumiyyəsinin bir mərkəzi idi. Həsən bəy Ağayevin böyük nüfuzunun olması ona dövlət idarəçiliyində yaranan müəyyən problemləri həll etməyə imkan yaradırdı. 1918-ci ilin dekabrında Başnazir Fətəlixan Xoyski istifa verdikdə Həsən bəy Ağayev ona çox məzmunlu bir müraciət etmişdi. Fətəlixan Xoyskinin etirazından sonra Həsən bəy Ağayev dekabrın 18-də ikinci müraciətini etmiş və bu müraciətdən sonra Fətəlixan Xoyski növbəti hökumət kabinəsini yaratmağa razılaşmışdı. Həsən bəy Ağayev yalnız parlament iclaslarında sədrlik etmirdi. O eyni zamanda qanunların hazırlanmasına dəstək olur, müzakirələrdə fəallıq göstərirdi. O səhhəti ilə bağlı parlament sədrinin müavini vəzifəsindən uzaqlaşsa da fəaliyyətini davam etdirirdi. 1920-ci ilin aprelin 27-sində Azərbaycan bolşeviklər tərəfindən işğal edildikdə Həsən bəy Ağayev Azərbaycan ordusunun parlaq qələbəsi ilə nəticələnən Əsgəran Qarabağ müharibəsi nəticəsində Tiflisdə açılan Azərbaycan-Ermənistan konfransında səlahiyyətli nümayəndə olaraq iştirak edirdi. Bu konfransdan sonra bir müddət orada qalmışdı. Bu işğaldan sonra Həsən bəy Ağayev əvvəl Gəncədə buranın təhlükəli olduğunu gördükdə Tiflisdə qalır. Eyni zamanda o, bu şəhərdə bolşevik işğalına qarşı mübarizəni davam etdirirdi. O, burada bir gürcü dostunun evində yaşayırdı. Bir məlumatda isə onun Tiflisdən Batuma, oradan da Cəmillə Türkiyəyə girəcəyi qeyd olunurdu. Həsən bəy Ağayev 1920-ci il iyun 19-da axşam dostlarının toplaşdığı evə görüşə gedərkən Tiflisdə məşhur Kazion teatrının yan küçələrin birində erməni terrorçuları tərəfindən qətli yetirildi. Bəzi faktlarda bu qətildə bolşeviklərin əlinin olduğu qeyd edilməkdədir. Həsən bəy Ağayev Tiflisdə müsəlman qəbristanlığında Mirzə Fətəli Axundovun və bir ay əvvəl qətli edilmiş Fətəlixan Xoyskinin məzarlarının yanında dəfn edildi. Həsən bəy Ağayevin ölümündən xəbər tutan həyat yoldaşı Xədicə xanım Tiflisə gedib onun yas mərasimində iştirak etdi. Həsən bəy Ağayevin qızı Profesor Nəzakət Ağazadə isə sonradan 1946-cı ildə Tiflisdə atasının qəbrini ziyarətə getdikdə bolşeviklərin Həsən bəy Ağayevin və Fətəlixan Xoyskinin qəbirlərini dağıtdıqlarını, yerlə yeksan etdiklərini görmüşdü.